Üçbucağın sayəsini hesablamaq üçün ən çox məlum olan düsturlarından birində bildirilir ki, sahə üçbucağın tərəflərindən birinin uzunluğu ilə həmin tərəfə perpendikulyar çəkilən hündürlüyün hasilinin yarısına bərabərdir. Bu düsturu aşağıdakı kimi yazmaq olar. Gəlin, AC-C üçbucağını nəzərdən keçirək. Bu üçbucağın sahəsi üçün aşağıdakı düstur doğrudur. Ona görə də ABC tərəfləri olan üçbucağın sahəsini aşağıdakı kimi ifadə etmək olar. Üçbucağın sahəsi onun iki tərəfinin uzunluğunun bu tərəflər arasında qalan bucağın sinusu hasilinin yarısına bərabərdir.